Ağcabədidə bədbəxt hadisə yaşanıb. 34 nəfər şəxs toyda qida zəhərlənməsi diaqnozu ilə xəstəxanaya göndərilib. Ambulator müayinədən sonra 33 nəfərin evdə, bir nəfərin isə xəstəxanada müalicəsi davam edir. Ağcabədi rayonunda qida zəhərlənməsi şübhəsi ilə təbii tabeliyindəki Ağcabədi rayon mərkəzi xəstəxanasına 9-7 ay 2023-cü il tarixdə 15-33 radələrindən başlayaraq 33 nəfər müraciət etmişdir. Bu xəstələrin hamısında qida toksikliyinin infeksiyası diaqnozu qoyularaq xəstəxanada lazımlı tədbirlər aparılmışdır. 9-7 ay 2023-cü il tarixdə aparılmış zəruri tibbi müayinə və müalicə tədbirlərindən sonra xəstəxana şəraitində müalicəyə ehtiyac olmadığından xəstələrin 33 nəfəri evə buraxılmışdır. Yalnız bir nəfər hal-hazırda Ağcabədi rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsində müalicəsi davam etdirilir. Xəstənin vəziyyəti orta ağır qiymətləndirilir. Fakt üzrə araşdırma davam edir. Novruz Vəliyev, İlgiz Abdurrahmanov, Dünya TV.